Boyun ağrılarının əsas səbəbləri fəqərarası disk yırtıqları, protruziyalar, fasiyet oynaqların problemləri, ətraf əzərlərin gərginlikləri və boyun üçün xarakterik olan atlasın birinci boyun fəqərəsinin ənsəyə yapışması nəticəsində atlasın blokadasıdır. Boyun fəqərlərinin degeneratif xəstəliklər zamanı boyun nahiyəsində ağrıları, daimi baş ağrıları, hissəvi və ya bütöv baş ağrılarının olması, çiyin ağrıları, qollarda ağrılar, əllərdə kiymə, uyuşma hisslərinin olması, hərəkət trayektoriyanın azalması, gücsüzlük müşahidə olunur. Boyun ağrıları və boyun fəqərlərinin degeneratif xəstəlikləri zamanı ən müasir müalicə metodlarından istifadə edirik. Bu metodlar osteopatiya, proloterapiya, nevral terapiyadır. Və bu metodlardan istifadə etməklə artıq minlərlə xəstəni baş və boyun ağrılarından xilas etmişik.